Assalomu alaykum. Men kuzatib o'tirgan YouTube kuzatuvchilar, opa-singillar, onajonlar, aka-ukalar. Hammaga barcha-barchaga assalomu alaykum deb qolamiz. Sizlar bilan Quvondiq Ismoilov. Bugungi videomiz uy-joy masalasida. Obunachilarimiz uchun zo'r uy-joy topdim. Qoraqalpog'iston Respublikasi 4-kul tumani Shoraxondamiz. Videoning oxirida nere ekanliklarini mo'ljallari bilan ko'rsatib o'tib ketamiz. A380 ni bo'yimda qaranglar, bu yerda vishki bor, antenna muammo yo'q. Yana yo'l 100-150 метр арақтан 380 кәтті елі өткен. Газдан ұмыман мұамма өк беді. Жайымын үшінде кулайықлары бар, камералары, газлары, камералары төрт тарапына өткен. Қаранғайды, әммәзәсі ішеп тұртты. Жай, яша бәрі өрәден кондиционерлары бар. Аз видеоның башында бедейіне дарвазасы гараж дәсекен болады мұна. Шөйден керсәк болады, әм гараж, әм үйнәнәқ Абидан уйга кирсак болот экан. Видеомиз охирида нархлари билан ҳам деса, келиш ходлар билан кўрсатиб бераман. Қани, бирдан лайкларни босиб, қайердан экланингизни ёзиб қўйишни эсдан чиқарманглар. Албатта, қайердан экланингизни ёзиб қўйганингиз мен учун муҳим. Бу видеомиз, дўстлар, бошқа видеолардан фарқ этади, қаранглар. Метрлар билан ўлчаб, сизлар учун ажайиб деб ишлаб берамиз. 9 метра гаражымыз 9 метра гаражын өзі 3.90 екен шу гаражымыз 3.90 катеоллары байын беде топ көбедіра доллары ба жайда әмін әрзі қалады құлайықлары шүнді зор сіздері әлбәтті яқадауын жай айттық аквай ешіклер қойылған берді кішкене калядорсада секен болады аристоллары бар екен Çekin çekin var. Rezmirlerinden bir gör bana. Rezmiri 2.70'e. İki yetmişe iki yarım. Kalidorumuz şundayken. 2.70'e iki yarım. Videomuz sadece çoz oluşu mümkün. Ben metrelere bile size çünkü Bani'ni acayip bakın abi. İtibar verin de yine. Bani'ye zor dostlar. Yapı oluşu mümkün hemen size gel. Aristollar hemen size kaladı da baytaldı. Ondan taşkara aşkana bak. Aşkana'nın metreleri bilen sizlere çöndürüp ben hemen. 4.60, 4.5'a 3'lik aşkana bu aşkana'nın mebellerinden bir itibar ver veremiz. Elbette bir de fakat yine metre kvadratımız. No mebelle varlıklarından bir görsek falan. Toklar ötü tuttu. Abişni remontlanan. Akva. Radyatırla ornatılgan yine. Bir de gazın üstünde. Tutunlayan tartip et adamın varaca oynatılgan dostlar yine abi işini mebelle mebelle kaladı hemen ise kaladı bir de bu galop varken bir denen abi son bir ana ötemiz aşkanamızdan kette yine bir az bir anlanam girip gelecek falan yine bir hotamız bak abam kette kalidor metrini itibar beraber etse yine 9 metre bu yan 9'a 4 olsa gerek yine 9'a 3.5 ekan. Bir de bir gardırop var ekan kichkina. Eşikleri yaxşı eşiklerden, MDF eşiklerden koyulgan. Uqalok var. Bundan taşkarı bir de televizor. Gipsokardondan işlengen patologla, polla, cay döşelgen, polunlu döşelgen. Hemen esasını düşündürüp beri şey. Hareket ettirtme. Videomu sozulup gitken olsa uzur sorayım ben. Sıfatlı kılıp işlep verecek mi? Mankaranla. Bir anda Perdele, kondisioner, lüstranı acayipi, metr kvadratı benimki 6'a 4 bosa gerek. 6 metre. 6 metre 4'lik cayımız eken. 6'a 4'lik metreleri bile. Bir de yine Xosray mənzərəli. Mesela perdele için zor çıktı cayı. Abi işini remontlanan, aboya bası beri oradan bolib tırttı. Şpakılık tartılıp. Son, Gipsokardonlarım işlengen. Bir an tarafta yine bir hanamız var. Bir yerden mebellerin hemen sıkaladık yani dostlar. Yine. Bu cayımızdan görsek bu oladı. Abi işte remontlandı tuttu. Bir işe. Beşe tört yanımlık cayımız eken. Beşe tört yanım. Metrelerle ölçek tutmuş. Bir anda
Ayvan koridorda 1 2 3 4 aşxana bilə hesablanır 4 xana ki, yanında yenə ayvan var, lüstra qaranlı, akva aynalar qoyulğan, lüstralar əcayib. Son bir də yenə mebel var ki, yenə. Ha. Yenə kondisionerimiz var. Ayvanın metr kvadratını aytdığım olsa, ayvanımız 6.60-a 4 yarımlıq ayvanımız var ekan. Ata penələ ötkən. Yine kondisionerini aytdıq. Ayvanımızda 2 xana var ekan, 2 dənə yaşayış xanası var. Ha bunların mənimcə 4 yarıma 4-ə 4-ə 5-lik xanalarımız var. Abişni bob tutdu. Döşəklərini götürdü sizə. Ha bir yanda yenə bir xanamız var. 3 yarıma 3 yarıma 4 yarımlıq yenə bir xanamız var. İndi cayımızın sırtı görünüşlərini aytamız. Ha, həmən səni bir-bir çündürüb bəri çıxdım. Avtomatlara monatılğa edildi kondisioner üçün. Kondisionerlə işləyib durdu. İşlə 27-dən yaxşı işlədən qoyulğan. İndi sırt tərəflərini, bir bağ tərəflərini görüb çıxamız az. Cayına yan tərəflə ilə quyulub durdu. Qonuş tərəfə şlaka blokdan divarla işləngən. Bir-bir ot əkkənə gəlik. Bir qara bərk gəlik. Meyvələ, gücümlə, həmən səsi əcayib bulub meyvəyə gedik durdu. Ha, bir yerdə su var. Bu maşın gələdi, şimdi doğru qaranlar şimdi planlab işləngən. Sotkin aktivitə davam olsaq, sotki 15 sotki dokumentləri sas. Bir anda qaranlar su baçokları, həm əzəsi var əkən gəlib gəlişib ola verəsə. Narx gəlişilsə, həm əzən tacaq gitəmizdə baytdılar. Bir də gitə davam nərsə yox, bu qan narx gəlişilisi gərək. Bir yandan çıxamız, bir də yenən bir xanası var idi, bunu girbərik qana. Bir yandan eşi var ikən. Xanamız açıqmı ki? Soramadım, ləkin girib görəmiz. Mənimcə bu koridor olsa gərək. Yenən bir xanamız var birə. Maşınla giriz, qoysanız lab oladı. İki dənə qaraj var ikən də demək bir də. Şimdi maşın gələdi, bir yana yenə meç bir dəvrət. Bir yan tərəfdə halasanızla mal baxsam, boladan meçsələ var ikən. Qoy qozun mal baxsa buladı. Hətta ki, bula tayalanıb hamı dörd günə toqla baxılğan ekan. Zor edib su alanı, su ağlayıb dörddü. Ha bir də sırtqa tualet. Şimdi gələmiz bir aktar əsərəm quyulub dörddü. Cizdələrə birə yetə var bərbərinlə. Azıqına bir də yaşaş gərək. Mihir bərəlsə atıcılarım zor. Həm əzəs təyyar. Fəqat kimi pulun tölə yaşaş gərək. Nə deyirsə. Mən özümə cay zor yaqdım. Bir də tapçaları bu. Ona birizləmiz son. Cayının narxam. Aytıb ötədən bolsaq. 65 min dollar gəliş elədi. Gəliş eləyəndən ki, o da xalasa vəzləri qalış, qalması qanxarab gəliş elədi. Naxtlarını gəliş seyizlə, içən deyə meyvelərin bir gəliş seyizlə boladı özü bilən. Ləkin ilacı olsa, həmən səsini taşa ki, həmən gəliş səhəm deyə tutdular. Başqa cay ağana gəllər, köçüb barı yatırəkən də şunun isafına satılı yatırəkən bu cay. Kimə qızıq olsa əlbəttə like və kommentlə bilən qollab, quatlab durarsa sizə bilən hər daim gedik Kuandıq İsmailov oldu. Xatakəm cinklə olsa uzur sorab qalamız. Hazır video qılğan cayımız ana damazdırıbdı gördürsüz ha. Mölcəndə bir-bir görsətib bəriz ki videonun axırında sərə çıxıb bərəcək mi? Yəni cayımız bir axı tərəfdən bir 50-60 metr. Bir an tərəfdə yenə 100 metr. Doğru hesablandı 100 metrdən 380 yolu tutdurdu. İndi bir dənə ekskavatorla işləyib durğan ekan şunun hesabına. Hazır qazıb durğan ekan yolunu azı bir zamanla bir yarım saatlara qaytdan işləb bərədinə onunla qoyadı yolunu. Əsfalt bolad deyən gəfi var ekan azı cayniyə gəsə aytdı iş köçə əsfalt bolad ekan yaxında. Mülcəl nə tədam olsaq yine balçılıq dostlar köpçülük bilsə gərək kanalımız abunasılar üçün balçılıq ev 380 yolu yine bir de taza işləyən radar var yine de işləmi durulan radar var köpçülük bilsə gərək cidəlikdən gəlir cidəlik yanımızda bir 500 metr araqda cidəlik bir yerini köpçülük bilədi mənimcə. Ötkən sabah 2-3 günlükdə 4 kilos kanalı üçün yolundan yaxınına video klub bərvədik. Düzətücülərim dım anıq buluşu üçün sizlərə yol açıqmam görsət tutmayın abinə radar. Bəq 4 kildən gəliş. Dələşifon. Stalavayba. Bəqımız əsə Şoraxan tərəf. Şoraxanda ana. Şoraxanda biraz o 4 tane ana. Şoraxanda yazını görgən bosanızla gərək. Bir anamızda cayımız 100-150 metr, aynı ona şipırlı cay, aynı ak şipırlı cay. Şu mən görsətkən reklama qılğan cayım. Həmə gərəkmə, sağ olasa, get gəzək laza, razı olasa.